Orta dərəcədə şiddətli açıq yaralar üçün ən təhlükəsiz və ən təsirli reseptsiz antiseptiklərə yod, biqandinlər və peroksidlər daxildir. Antiseptiklər zərərli bakteriyaların, virusların və ya göbələklərin böyüməsini azaltmaq üçün dəri və ya yaralara tətbiq olunan kimyəvi məhlullardır. Ümumi reseptsiz antiseptik növlərinə izopropil kimi spirtlər, xlorgeksidin kimi biqandinlər, yod, peroksidlər, halogenləşdirilmiş fenollar aiddir. Ümumiyyətlə, yüngül halları antibakterial sabun və su ilə təmizləmək olar, amma daha ağır açıq yaralara tibbi yardım tələb olunur.